Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Bu gün sizə Qara Bağda cərəyan edən ən son hadisələrdən danışacam. Videonu sadəcə diqqətlə və sona qədər izləyin. İzləyin ki, olub bitənlərdən sizin də xəbəriniz olsun. Şok bir xəbər yayıldı. Türkiyəyə tələ qurulub deyə yeni bir oyun səhnələşdirilir. Olduqca çirli bir oyundu. Bu sözləri Türkiyə Prezident Administrasiyasının İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Fəxrəddin Altun deyib. Bir o qədər də ucuz oyundu bildirib. Adi bitələdi. Bu oyunun tərkibində yer alan xarici və daxili ünsürlərin ədalət önündə cavab verməsi üçün çalışacağıq. Bilsinlər ki, Türkiyə keçmiş Türkiyə deyil. Torpaqlar satılır, gücüyə çıxın deyə bar-bar bağırdı. Ermənistanda bir isyancarlı səfir var. Sabiq prezident Serse Sarkisyanın kürəkəni Ermənistanın Vatikandakı keçmiş səfəri Mikayil Minasyan Nikol Pashinyan'ın ən sərt tənqidçisidir. Anti-Nikol hərəkəti yaradıb. Yazıb ki, Nikol Ermənistanın maraqlarını satır, amma xalq ayaqda deyil, cəmiyyət ölüb, küçəyə kütləvi çıxmır. Bunun ardınca dünən parlamentin qarşısına etirazə cəmi 1800 adam çıxdı. Halbuki Serjin kürəkəni çağırış eləmişdi ki, gəlin, yoxsa Nikol Ermənistanın torpaqlarını Türklərə bağışlayır. Buna imkan verməyin. Real üzvü Natiq Cəfərlə deyib ki, bu çağırışa Ermənistan müxalifətinin özünün bu cür reaksiya verməsinin və aksiyaya çıxmamasının səbəbi var. Görünən odur ki, Erməni xalqı, Ermənistan cəmiyyəti belə liderlərdən, xarizədə oturub xalqı küsələrə çağıranlardan daha ağıllıdır və bu da 2018-ci il rəqs inqilabının ən vacib pozitiv nəticəsidir. Qeyd eləyim ki, Minasiyanın və müxalifətin çağırışından sonra küçəyə etiraza çıxanların sayı Erməni politoloqlarını da təəccübləndirib. Müxalifətin "Torpaqlar satılır, vətən şüvənniyi" ilə belə etiraz təşkil edə bilməməsi onun siyasi çəkisinin göstəricisi kimi qiymətləndirilib. Dəyərli izləyicilər, sərhəddə gərginlik, ardınca demarkasiyanın bağlı yeni sənədin qəbul edilməsi məsələsinin gündəmə gəlməsinin Azərbaycanın maraqları baxımından 3 vacib detalı var. Birincisi, Qarabağ məsələsi gündəmdən çıxarıldı və gərginlik Xankəndindən sərhədə köçürüldü. İkincisi, sərhəd məsələsinin Minsk Qrupu həmsədrlərinin müzakirəni yenidən diriltmək istəkləri ərafəsində gündəmə gəlməsi təsadüfi deyildi və bu cəhtlər arxa plana keçirildi. Üçüncüsü və ən vacibi sərhədlərin demarkasiya və delimitasiyası ilə bağlı sənədin imzalanması ilə Azərbaycan və Ermənistan bir-birinin dövlət sərhədini tanıyacaq. Beləliklə yeni sənədin imzalanmasından sonra Ermənistan Qarabağı Azərbaycan ərazisi kimi rəsmiən tanımış olacaq. Qarabağdakı Erməni qoşunları da çıxarılacaq. Proseslərdə bütün tərəflərin öz maraqları, öz oyunları var, amma oyunu quranlardan biri də Paçıdır. Dəyərli izləyicilər, yeni anlaşmada nələr var axı? Ekspertlərə görə Ermənistanın növbəti güzəşləri qaçılmazdı. Ermənistanın baş nazir əvəzi Nikol Paşinyan Rusiyanın vasitəçiliyi ilə Azərbaycanla yeni üçtərəfli anlaşma imzalamağa hazırlaşdığını açıqlayıb, lakin Paşinyan imzalanacaq sənədin məzmununu açıqlamayıb, onun hələlik işçi sənəd formasında olduğunu bildirib. Qeyd edeyim ki, hazırda Ermənistan, Rusiya və Azərbaycan arasında üçtərəfli danışıqlar aparılır və təklif edilən hər variantı Ermənistanın maraqlarına 100% cavab verir. Azərbaycan razılığını versə, mən bu sənədi imzalayacağam deyə Paşinyan bildirib. Ermənistan rəhbəri söz gedən sənədin 100% Ermənistanın maraqlarına uyğun olacağını iddia eləyirsə, bəs Azərbaycanın maraqları ümumiyyətlə yeni bir üçtərəfli sənədin imzalanması hansı zərurətdən doğub? Paleolog Elxan Şahinovlo deyir ki, Nikol Paşinyanın Azərbaycanla yeni saziş imzalayacağı açıqlaması İrqvanda aləmi bir-birinə qatıp. Müxalifət yenə də hərəkətə keçib. Ancaq yalnız müxalifət narazı deyil. Ermənistan prezidenti Arment Sarkisyan, hətta Paşinyanın partiya daşı, parlamentin təhlükəsizlik komitəsinin sədri Andranik Köçəryan sənəd barədə məlumatları olmadıqlarını deyib. Prezident Paşinyan'ı biraz daha sancaraq sənəd üzərində iş açıq getməli və iqtisai müzakirələr olmalıdır fikrini səsləndirib. Başqa sözlə bu məsələdə prezident müxalifətin yanında yer alıb. Paşinyanla yola getməyən ombudsman Arman Tatoyan da fürsətdən istifadə elərək deyib ki, hakimiyyət xalqın həyati və təhlükəsizliyi ilə bağlı məlumatları gizlətməməlidir. Golbaşıyan sadəcə elan edib ki, guya üzərində iş gedən sənəd 100% Ermənistanın maraqlarına cavab verir. Buna kimsə inanmır. Ona görə inanmırlar ki, Paşinyan Ermənistanın mühalbədə məğlubiyyətini də qələbə kimi qələmə verməyə hazırdır. Azərbaycan qalıb idi və şərtləri dikteləyən tərəfdir. Belə olan halda yeni saziş necə 100% Ermənistanın maraqlarına cavab verə bilər? Əlbəttə, biz güzəşt olaraq həbsxanalarımızda saxlanılan erməni terrorçularını geri göndərə bilərik. Görünür, Paşinyan bunu uğur kimi cəmiyyətinə təqdim etmək istəyəcək. Ancaq Paşinyan bunun müqabilində Azərbaycanın da bir sıra şərtlərini yerinə yetirmək məsuliyyətində qalacaq. Paşinyan bunu parlament seçkisindən sonra elan etmək istəyirdi. Ancaq onun tənqidçisi Minasyan sənəd haqqında məxfi məlumatı yaymaqla Paşinyanın planlarını pozdu. Patoloq Məmməd Əsədullahzadə isə deyir ki, Ermənistan Baş naziri Nikol Paşinyanın Rusiyanın vasitəçiliyi ilə üçtərəfli sənədi imzalayacağını və bunun Ermənistanın maraqlarına cavab verdiyini deməsi daxili auditoriyaya ünvanlanıb. Belə bir sənəd var. İndiyə qədər sərhədin delimitasiyası və demarkasiyasında Ermənistan tərəfi konkret olaraq prosesi siyasətləşdirməyə və vəziyyəti gərginləşdirməyə xidmət edirdi. Rusiya prezidentinin Paşinyana axırıncı zəngindən sonra Paşinyan bir qədər geri çəkildi. Bir də Gedəbəyən başçan indinə bağlı Paşinyanın qeyd etməsinə gəldikdə, qəti şəkildə bu ərazini vermək olmaz. Ermənistan 30 il ərzində işğalçı müharibiyə görə təzminat verməlidir. Baş şəhər də təzminatın cüzi bir hissəsidir. Ona görə də bu məsələdə prinsipiyal olmaq mütləqdir. Düşünürəm ki, Paşinyan seçkidən öncə bu sənədə imza atmaq istəmir. Rusiyada çalışır ki, imza atsın. Daxildə vəziyyət mürəkkəbləşdirilsin. Göründüyü kimi Paşinyan sənədə imza atmağa razıdır, Azərbaycan tərəfi də bunu bilir. Prezident İlham Əliyev də Ermənistanda seçkiləri gözlədiyini də bir mesaj kimi verdi. Göründüyü kimi Paşinyan Azərbaycandan vaxta istəyə bilər ki, seçki ərəfəsində Azərbaycan sıxmasın və sənədə imza atacaq. Artıq sənəd hazırdır və imzalanacaq. Bu da Azərbaycanın xeyrinədir. Bu arada Ermənistan-Gürcüstan dövlətlər arası magistral yolu Azərbaycanın nəzarəti altına keçəcək. Şok açıqlama gəldi. Ermənistanın şimalını cənubuna bağlayan magistral və bu magistralın üzərində hakimliyə eliyən adsız yüksəkliklər Tiqranişəndən keçir. Bunu Erməni politoloq Edgar Elbakyan Telegram kanalında yazıb. Yeni kapitulyasiya sənədinin həyata keçirilməsi ilə Voskepar kəndi Azərbaycanın maşası altına düşəcək və ermənilərdən boşaldılacaq. Ermənistan-Gürcüstan dövlətləarası magistral yolu da Azərbaycanın nəzarəti altına keçəcək. Ermənistan İran dövlətlərarası yolunun faktiki olaraq Azərbaycanın nəzarəti altında olduğunu xatırlatsam, Ermənistan nəhayət türk dünyasının ağzına düşəcəkdi o bildirib. Hörmətli izləyicilər, Müdafiə Nazirliyi açıqlama yaydı, əskərimiz Kəlibəcərdə vəfat edib deyə Bəzi sosial şəbəkə istifadəçilərinin Güər Şuşada hərbi qulluqcumuzun vəfat etməsi ilə bağlı yaydığı xəbər həqiqətə uyğun deyil. Bu barədə Müdafiə Nazirliyindən oxu24.com-un sorğusuna cavab olaraq bildirilib. Eyni zamanda bildiririk ki, Kəlbəcər rayonu ərazisində əsgər Şükurov Elmir İlhamoğlu qeyri-döyüş şəraitində vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma da aparılır.